Xoş gəlmisiniz, xoş gördük sizi Aqil müəllim. Axşamınız xeyir. Necəsiz? Çox sağ olun. Sizin fikirləriniz həmişə maraqlıdır və qəzalar və onun yarada biləcəyi səbəblər, əsas səbəblər nələrdir? Əlimdə müəyyən statistikalar var. Bilməm indi bununla irəliləyən dəqiqələrdə deyəcəm bunları. Hələ ki söz haqqı sizə verəcəm ki, siz daha çox danışasınız. Nələrdir səbəblər və birinci əsas 10-11 səbəbləri deyəcəksiniz və maraqlıdır ki, birinci nədən başlayacaqsınız? Sonra keçəcəm statistikalara özüm. Buyurun. Ceyhun, niyə bizdə qəzaların sayı azalmır ki, azalmır? İllər keçir, amma qəzalar çoxdur və deməli ağır nəticələr verən qəzalar azalmır ki, azalmır. Bəziləri yol infrastrukturunun düzgün olmaması ilə əlaqələndirirlər. Bəziləri deməli yol hərəkətinin təşkilində olan nöqsanlarla əlaqələndirirlər. Əlbəttə nöqsanlar da olur, aradan da qaldırılır, amma əsas səbəb bu deyil. Qəzaların əsas səbəbi insan psixologiyasındadır, insan faktorundadır. Yəni ki, təhlükəsiz avtomobil idarə etmək üçün Ceyhun, təhlükəsiz düşünmə tərzi lazımdır. Amma insanların bəzilərində, müəyyən qismində qəzaya meyilli düşünmə tərzi var. Aha, qəzaya meyilli. Meyilli düşünmə tərzi var. Yəni insanların beyni ilə, onların səhvləri var və o səhvləri mən sindromlar adlandırıram və bu gün 10-11 sindrom seçmişəm, onlarla danışacağam, o barədə danışacağım. Birinci sindrom, nişan zad nədir? Qaza bastım, uçdum. Yəni bu nə deməkdir? Bunun dalında nə durur? Sürücülərin bəziləri indi babat maşın sürürlər güya, amma nişanların vacibliyini, yol hərəkəti qaydalarının vacibliyini başa düşmürlər. Yəni onlar siz necə, hamı necə onlar da elə sürürlər. Ondan başqa kitabın üzünü açmırlar. Vallahi mən hərdən elə gəlir ki, elə maraqlı kitabdır o yol hərəkəti qaydaları kitabı. Balaca kitabdır, bir 30 səhifədir. Onu elə bil cadulayıblar. İnsanların çoxusu ona dəyməyə qorxurlar və açmırlar ki, açmırlar. Və təsəvvür edirsən, maşın sürür, amma qaydalardan o qədər də xəbəri yoxdur. Qaydaları dəqiq bilmir. Dairəyə girəndə hamı necə girir, sürürlərsə sürür, dayanırlarsa dayanır. Bilmir ki, dairədə olana yol vermək lazımdır. Birinci səbəb budur. İkinci səbəbi də deyim, ondan sonra mən sizin də fikirlərinizlə maraqlanacağım və dünya statistikasından maraqlanarıq. Mən 5-ci sinifdən maşın sürürəm sindromu. 5-ci sinifdən. Yəni özündən razı, yəni mənim təcrübəm böyükdür. İndi gəlin analiz edək. 5-ci sinif elə yaxşı deyirsən. Bəziləri var 5 yaşından deyirlər. 3 yaşından maşın sürürəm, 5-ci sinifdən maşın sürürəm. Gəlin analiz edək. Birincisi 5-ci sinifdən ona maşın verən insanın ağlı yoxdur. Yəni o valideynin o qədər də ağlı güclü deyil. Niyə görə? 5-ci sinifdə olan uşağa maşın verərlər, sonra açarı oğrayır, gedir hadisələr olur. Dəfələrlə belə hadisələr olur. Bu bir. İkincisi, böyüyür o adam. Amma maşını elə 5-ci sinifdə nə səviyyədə sürürdüsə, o səviyyədə də qalır. Maşın sürmək elədir ki, necə sürürsənsə o beyni və həkk olunur. Elə 5-ci sinifdən nə tər sürürdüsə səviyyəsizcəsinə eləcə də sürür. İndi isə mən sizə qulaq asmaq istərdim. Deməli, bizim dost qardaş ölkə Türkiyədə maraqlı bir araşdırma aparılmışdı. Qəzalar daha çox hansı vaxtlarda baş verir? Yəni bu da əslində əsas faktorlardan biridir. Bilmirəm, siz dediniz insan psixologiyası falan nə dərəcədə burada rol oynayır, amma sən demə qəzalar daha çox yay aylarında, yəni nisbətdə, yəni qış, payız və yazdan fərqli olaraq həftənin hətta çərşənbə axşamı və hətta saatı da göstəriblər daha dəqiq. 5-dən axşam saat 6-ya qədər olan vaxt, yəni axşam, yəni 17:00-dan 18-ə qədər olan vaxt və müşahidələrə görə qəzalara daha çox sürət həddi səbəb olurmuş. Bu Türkiyəyə aiddir. Yəni Türkiyədə aparılan bir araşdırmadır. Ceyhun, mən öz fikrimi deyim. Türkiyə mütəxəssislərinə böyük hörmətim var, amma bizdə öz spesifikamız var. Bizim sürücüləri dırnaq içində o qədər istedadlıdırlar ki, günün istənilən vaxtı yol bomboş olanda da nə bilim, bir stolbanı tapıb o stolbaya girirlər. Yəni düz yolda maşını aşırdırlar. Dünənki qəza da indi mən çox dərinə getmək istəmirəm, çünki bu araşdırılacaq, kim günahkardır. Amma yəqin mən indi burada sadaladığım səbəblərdən biridir ki, o səbəblərdən biridir. Bir dənə də sindrom var. Deməli, gör qardaşın indi nağ ayıracaq. Bax belə, gör qardaşın indi nağ ayıracaq. Bu yüzlərlə, minlərlə sürücünün bu həyatda dediyi son sözlərdir. Yəni gör qardaşın nağ ayıracaq, sürəti artırır, onu ötürür, bunu ötürür, aşırdır maşını, o dünyaya gedir, sakitləşir. Yəni biz necədir? Maşın təhlükəli
bir qurğudur. Ondan zarafat eləmək olmaz. Ondan özünü kiməsə göstərmək lazım deyil. Maşında insanın yalnız bir dənə məqsədi olmalıdır. A nöqtəsindən B nöqtəsinə, A nöqtəsindən B nöqtəsinə imkan daxilində tam təhlükəsiz gedib çatmaq. Necə yəni göl qardaşından qayıracaq? Poligondur, nədir? Bu da səbəblərdən biridir. Bu elə bir ki, kənar təsirlər də ola bilərmi? Dost, yaxın, nə bilim, qonşu ola bilər, fərqi yoxdur. Yəni deyirsiniz ki, göl qardaşından ayıracaq məsələnə görə deyirəm. O frazaya görə deyirəm. Bu da var. Bu da var ki, Ceyhun, qəşəng nöqtəyə toxundun. Onun ayrıca sindromu var. Bəli. Deməli, yaxın adamlar maşında oturanda, ondan sonra mən valideynlərə məsləhət görərdim ki, cavan uşaqdır da 18 yaşında uşağınıza maşını almısınız. Çalışın onu yaşıdları ilə bərabər maşına qoymayın. 3-4 nəfər otururlar yanına və belə bir sindrom var. Qəti qorxusu yoxdur, bas qaza, yanındakı deyir. Bas qaza, onu öt, sən ötdülər, sən sürə bilmirsən ki, bəs deyirdin sürə bilirsən. Və insanı qəzaya salırlar, bir də gözünü 3-4 dost elə bir dəfəlik o dünya. Özə bir də belə bir psixologiya var ki, əgər gözün qorxdusa, onda sən sürücü deyilsən. O da artıq başlayır, onda müəyyən özgüvən yaranır artıq. Düzdür, əlbəttə ki, qorxu yaxşı bir şey deyil, müəyyən mənada. Amma istənilən halda sən özünlə bərabər digərlərinə, burada məsuliyyət önəmlidir də. Yəni sanki elə bir məsuliyyətdən də o adamı uzaqlaşdırırlar, o sürücünü. Ceyhun, söhbət ondan gedir ki, maşın arxasında qorxmaq lazım deyil, amma ehtiyatı əldən vermək lazımdır. Sürücülərin çoxusu ehtiyatı əldən verirlər və statistika, bütün ölkələrin statistikası deyir ki, ən çox qəzalara kimlər düşür? Birinci il sürənlər, birinci il, yəni hələ naşıdır, hələ texnikası yaxşı deyil və 10 ildən çox sürənlər. 10 ildən, bax, o 10 ildən çox qəzaya düşənlərin əsas səbəbi odur ki, belə bir arxayınçılıq gəlir ki, mənə heç nə olmaz da, yəni mən hər şeyi bilirəm, mən daha 10 ildir sürürəm və bəh sürə bilərəm. Hadisələrə düşürlər. Yaş məsələsi burada önəmlidir faktor olaraq. Yəni düzdür, dediniz ki, daha çox gənclər arasında, yəni bu dediyiniz o frazalar, o fikirlər, qardaşın nə edəcək filan məsələ, bu daha çox müəyyən yaşa aid olan bir məsələdir. İnanmıram ki, 40 yaşında, 35 yaşında bir adam bu sözlərdən təsirlənsə və ya bu fikirdə olsun da, bu ab-havada olsun. Ceyhun, bilirsiniz necədir? Söhbət ondan gedir ki, elə 40 yaşında adam var ki, heç 20 yaşında adamın ağlı yoxdur. Yəni istisnalar var əlbəttə. Elə 18 yaşında mənim tələbələrim gəlir ki, o qədər tərbiyəli, o qədər məsuliyyətli, heç 40 yaşında, 50 yaşında adamda o məsuliyyət yoxdur. Həyatda da belədir. İnanın, mən tək sürməkdən, və siz deyirsiniz ki, o göl qardaşından qayıracaq 40 yaşında eləməz. Elə qəşəng eləyirlər, hələ 50 yaşında, deməli, siz yəqin televiziya ekranlarına baxırsınız, sükan arxasında içmək olmaz, yox. Az görmüsünüz, 50 yaşında adamı saxlayırlar, ayaq üstə dura bilmir. Bəs onun ağlı, bəs o eləməməlidir. Niyə eləyir? Yəni yaşla əlaqədar deyil. Amma bir dənə şey var ki, Ceyhun, deməli, yaşı az olanlar tez öyrənirlər maşını. Cavan adamlar maşını tez öyrənirlər. Və bir dənə də şey var. Bəziləri deyir ki, yaşlı adamlar pis sürürlər. Yaşlı adamlardır səbəbi. Nə bilim, qocadılar ona görə. Mən bir dənə, deməli, mən o praktikamdan sizə deyə bilərəm ki, deməli, yaşlı adamı maşın sürməyi öyrətmək çox çətindir. Çox çətindir. Maşın öyrətmək mümkün, paçti mümkün deyil. Deməli, amma o cavanlıqdan maşın sürürsə, həyatının axırına qədər yaxşı sürəcək. Əgər yaxşı sürürsə, 60-da da, 65-də də, 70-də də yaxşı sürəcək. Amma öyrətmək mümkün deyil 65-də. Aydındır, fikirlərim belədir. Yəni yaşa görə özünün yaşın nə fərqi var ki? O ayrı məsələdir. Gedirəm. Bir də maraqlıdır ki, mütəxəssislər qeyd ediblər ki, baya bu yaş məsələsini dedim. Maraqlıdır ki, deyirlər ki, qəzalar daha çox 31-35 yaşlı şəxslər tərəfindən törədilirmiş. Sən demə. Çünki bu yaşlarda insanların ailəvi problemləri daha çox olur və yollarda qarşılaşdıqları problemlər qarşı daha aqressiv olurlar, sən demə. Yəni 31-35 yaş arası olan şəxslər. Bilmirəm nə dərəcədə düzgün. Bu məsələlərə deməli ümumiyyətlə Bakı şəhərində maşın sürmək üçün, ümumiyyətlə bu işlə məşğul olmaq üçün, maşın sürmək üçün bir balaca da psixoloq olmaq lazımdır. Gəlin bu məsələyə psixoloq kimi baxaq və haqq var burada. Doğrudan da problemli adamların qəzaya düşmə şansı daha çoxdur. Problemi haqqında çox fikirləşən adamların qəzaya düşmə şansı çoxdur. Amma mən tələbələrimə həmişə deyirəm ki, maşına oturdun mu? Bütün problemləri qoy evdə otur maşına. Niyə? Çünki tutaq ki, sən biraz borcun var,
və yaxud biraz problemin var, sən o barədə fikirləşərək, çox fikirləşərək, sükan arxasında elə qəzaya düşə bilərsən ki, sənin o evdəki problemin, Bəli. bu təzə problemin yanında xırda bir şey olar. Xırda bir, ona görə tələbələrə də öyrədirəm ki, nə problemin oldu, yola çıxdın, bir dənə yola onu fikirləşirsən ki, mən A nöqtəsindən B nöqtəsinə təhlükəsiz çatmalıyam. Bunun da cavabı bu. Bəli, çox gözəl. Elə işdə də belə də. Yəni mikrofon qarşısına gəldinsə, problemləri unudursan, çünki efirdir, sənə qulaq asırlar, dinləyirlər. Yoxsa efir maraqlı olmayacaq. Bəli, bəli, sözsüz. Qəza əleyhinə kursların məşqçisi isə Agil Rəhimov bu gün həmin o səhvlərdən danışır ki, həmin o səhvləri etməmək lazımdır. Yəni biraz tədbirli olmaq lazımdır, ehtiyatlı olmaq lazımdır. Bu səhvlər nədən ibarətdir? Əslində bir neçə məsələni dedi, amma elə düşünürəm ki, Agil müəllim hardasa müəyyən yaş kateqoriya, o deyirin gör qardaşın nə eləyəcək, nə ayıracaq məsələsi. O biraz elə bil ki, sanki müəyyən o yaş kateqoriyasına aiddir. Bu gənclər daha çox 18 yəni üstə gəlir, yəni hardasa gəlir 25 yaşına, 26 yaşına kimi. Ceyhun, ola bilsin ki, o demək gör qardaşın nə ayıracaq. O cavanlara aiddir, amma qalan sindromlar var ha. İstənilən yaş kateqoriyasına aiddir. Birini də deyim. Deməli, belə bir sindrom var, səhv bir fikir var. Burada hamı belə sürür, elə mən də. Burada hamı belə sürür, mən də. Məsəl üçün nədir bu? Qaydalarla hamı sürür. Birdən elə bir ki, qırmızı yanıb, yaşıl yanıb, yol ayrıcında tıxac var da. Yol ayrıcından sonra tıxac var. Biri sürür, yol ayrıcında dayanır. O birilər dayanmışdılar. O birilər görürlər ki, bu getdi dayandı da. Baxmayaraq ki, hamısı gedirlər. Belə şey fikir vermişsiniz mi? Sanki ki, virus kimi hamı yolu bəli, məsəl üçün, biri elədi, hamısı eləyirlər və yolu tuturlar. Və buradan dinləyicilərə, hansı ki içərilərində çoxlu sürücülər var, onlar bəzən elə bilirlər ki, bəzi sürücülər, harada sarı tor varsa, orada deməli 100 manat 3 bal cərimə yazıla bilər. Harada tor yoxdursa, orada çox səhv fikirdir. Deməli, o cərimə, hansı ki yol ayrıcında dayanmaq olmaz, o torlar olandan qat-qat illər qabaq belə bir qayda var ki, yol ayrıcında dayanmaq olmaz. Eləcə də bir Bakıxanov küçəsində bir də görürsən ki, hamı öz yolu ilə gedəndə, üzü elə bir ki, Dostluq kinoteatrı var idi əvvəlki, elə bir gəncliyə tərəf gedəndə, bir də görürsən biri qarşı zolağa çıxdı, başda doğru ilə bəhk etməyə. Dalına düşürlər 1-i, 2-si, 3-ü, 4-ü. Yəni insanlarda belə qəribədir. Yəni o gedir, mən də gedirəm də. Amma ki, yol polisinin bir dənə yaxşı sözü var. Məsələn üçün bir də görsən yol polisi saxlayır, qayıdır ki, məndən qabaqdakı da qaydanı pozmuşdu da. Onu niyə saxlamadın? Qayıdır, sən özünə cavab ver. Sən özünə, hərə özünə cavab verməlidir. İkincisi də ki, o getdi, hadisəyə düşmədi. Sən getdin, qarşı zolaqdan hadisəyə düşdün, maşında həlak olanlar oldu. Bunun nətər olsun? Yenə də deyərsən, o biri getdi, o biri niyə qəzaya düşmədi, mən qəzaya düşdüm. İnsanda ağıl olmalıdır da, Ceyhun. Yəni insan birinci növbədə özünə cavab verməlidir, özünü qorumalıdır. Kənar tərəf isə öz yerinə cavab verəcək də. Özü qəribə bir şey var. Deyir Allah qorusun. Allah qorusun, amma çox qəribədir ki, Allah özünü qoruyanı daha həvəslə qoruyur. Bir dənə də sindrom deyim Ceyhun. Deməli bu o terminin daha mədənisini tapmamışam, ona görə onu deyirəm. Dürtməsən yol verməzlər sindromu. Deməli, bu Bakının bəlasıdır. Ceyhun, bu Bakının bəlasıdır. Ay qurban olum. Deməli, 3-4 zolaq gedirik. Bir balaca sağ zolaqda 2 metr yer alındı. 2 metr. 2 nəfər, 3 nəfər ora girməlidir. Və yarış gedir. Elə bir yarış gedir. Sonra ordanca orta zolaqda 1 metr boşaldı. Mütləq sənin qabağında sənin kəsib edir. Qəti elə bir ki, insanların hamısından getmir də söhbət, müəyyən faizindən gedir. Bir 30%-ində başqalarına qarşı heç bir hörmət yoxdur. Sən küçədə səni itələyən olsa xoşuma gələrmi? Həmin adama sual verirəm. Yox, xoşuma gəlmə. Bəs sən mənim qabağıma niyə girirsən? Sən məndən artıq oğlansanmı? Sən məndən artıq sürücüsənmi? Mən bəyəm qazı artıra bilmərəmmi və hadisə olsa sən günahkar olacaq. Belə şeylər var Ceyhun. Bəli, siz də dostlar yaza bilərsiniz. Yəni yollarda ən çox qəzalara səbəb olan hansı sürücü, ya qəza yaradan hansı sürücülərdir? Bax bu barədə fikirlərinizi biz sizin gözləyirik. Sizin də səsiniz gəlsin, yazın, göndərin.
WhatsApp 055 455 10 77. Əsas səhvləri isə bəli Aqil müəllim hələ ki sadalayır. Qəza əleyhinə kursların məşqçisi də Aqil müəllim və idilərdəki təcrübə bu təcrübələrdən yəni artıq əsaslanaraq, artıq bu böyük bir təcrübədən əsaslanaraq bir o səhvləri deyir. Nə qədər ki Aqil müəllim deyir, bəli etiraf edirik bəzi yollarda misal üçün deyək ki işıq var və digər də yəni deyək ki yolların da infrastruktur biraz deyək ki nisbətən zəifdir. Hansı bölgəyə də gedəndə biz bunu görə bilərik falan, amma bəzi hallarda isə düzdür bu negativlər var, amma istənilən halda 99% səbəb insan faktorudur. Bəli, insan faktorudur və əlbəttə ki sürücülərdir. Başqa hansı yəni sürücülər var? Bəli, sindromlar var. Deməli bütün yaşlara aid bir sindrom var. Cavanlara daha çox xasdır. Mənə heç nə olmaz sindromu. Xalq arasında buna "Mənə heç zad olmazdı" sindromudur. Mənə heç zad olmaz. İnsanlar nədənsə elə bilirlər ki, onlar sığortalanıblar hadisələrdən. Hamıya nəsə olar, amma mənə heç zad olmaz. Deməli, çox qəribədir. Məsələn, bir hadisə olur Ceyhun. Maşınlar dayanırlar, başlarını tərpədirlər, sürücülər dayanırlar, baxırlar. Ayda bu neyini var? Bu pavarotda elə bil ki analiz gedir də. Bu pavarotda qazı çox verib də, ona görə olub. Bax bu söhbət eləyirlər. Ondan sonra otururlar maşına, növbəti pavarotda, növbəti döngədə həmin səhvi təkrar eləyirlər. Bir dəfə təkrar eləyirlər. Başa bu sürəti çox aşmışdı da, ona görə oldu. Deyir, sonra sükana oturur. Yenidən sürəti artırır və bir dəfə Allah nə qədər bağışlasın ha Ceyhun. Bir dəfə bağışlayır, iki dəfə bağışlayır. Axırda yorulur. Axı biz yer üzündə 5 nəfər də ölüyor, 10 nəfər də ölüyor. 8 milyardı hər gün qorumaq olar ay Ceyhun. Ona görə yorulur deyir, əşi özün bilərsən. Özün bilərsən axırıdakı o dünyadır da. Bəli, ona görə də o dünyalıq olmamaq üçün həqiqətən də ehtiyatı əldən vermək lazımdır. Yollarda diqqətli olmaq lazımdır. Səhvlərdən danışırıq bu gün. Sürücülərin qəzalara səbəb ola biləcək 10 səhvləri, əsas yəni deyək ki, rəqəmi deməyək, əsas səhvləri, psixoloji araşdırmalar, eyni zamanda mütəxəssislər bu barədə nə deyir? Bayaq da qeyd elədim, saat məsələsi ki, hansı ki Türkiyədə aparılan araşdırmada göstərilir ki, axşam saatı, yenə də deyək də belə axşam saatlarında daha çox baş verir və eyni zamanda insanın düzdür, siz dediniz bəzi o frazalar, hansı ki o kənar təsirlərin hardasa o dediyi "Maheşzad olmaz" məsələsi, sonra qardaşın gözünü ağ ayıracaq məsələsi, amma istənilən halda insanın psixoloji durumu da burada böyük rol oynayır. Deyək ki, həmin o kənar təsirlər yox, insanın öz psixoloji durumu, deyək ki, gecə yaxşı yatmayıb, deyək ki, hardasa bir münasibətlərdə, şəxsi münasibətlərində bir hardasa bir problem var, yola çıxır, amma yoldan beynində ancaq həmin o məsələlərdir, fırlanır, ani gələn zəng ola bilər, pis bir xəbər ola bilər, yəni deyək ki, yəni insanın psixoloji durumu da, yəni həmin o vəziyyət və Allah uzaq eləsin gətirir, çıxarır müəyyən qəzalara. Ceyhun, sizlə razıyam, amma bir dənə deməli nüansa toxunmaq istəyirəm. İş orasındadır ki, o bilirsiniz necədir? Bu insana ay evdə problemim oldu, neynədi, ona görə hadisə düşün. Bu insana haqq qazandırmır. Mən özünüz görürsünüz ki, efirdə də çox emosionalam. Amma mənim qədər təmkinli adam bəlkə çətin tapasız sükan arxasında tələbə öyrədəndə səsim də qalxmır, səsim də bundan aşağı olur. Yəni bu haqq qazandırmır. Bayaq dedim, bütün problemləri evdə qoymaq lazımdır. Deməli yol barədə fikirləşmək lazımdır. Ceyhun, vaxtımız varsa bir dənə də sindroma da deyim. Bir dinləyicimiz onu deyəcəksiniz. Bir dinləyicimiz deyir ki, telefon məsələsi. Yəni bu ən böyük bəladır. Yazıb və deyir ki, doğrudan da ən böyük ən böyük səhvlərdən biridir. Bəli. Tam razıyam Ceyhun. Və burada bir nüans var. Dinləyicilərə bir məsləhət görürəm, Ceyhun sənə də məsləhət görürəm. Deməli maşına mindinizmi, telefona cavab verməyin. Hətta Bluetooth-la hansı ki bilirsiniz də, yəni qulağa telefonu qoymadan danışmayın. Nə qədər olmasa insanın fikri qarışır. Amma bir dənə də nüansı deyil. Bəziləri telefona cavab vermirlər, amma telefonun səsini almırlar. Və telefon maşın sürəndə başlayır zır. Deməli sən uca fikirləşirsən. Görürsən evdəndir, bəlkə uşağa bir şey olub. Başa düşün, o zır var ha. O zır adamı telefonu götürməsən də qəzaya sala bilər. Ona görə də həmin o zırıltını əvvəlcədən telefonun səsini alırsınız. Qadınlara məsləhət nə bilirəm. Axı təzə sürəndə yoldaşı sizdən narahat olur. Hətta bəzən zəng gəlib deyir ki, telefonu niyə açmırdın? Mən səndən narahat oldum. Evdən çıxanda yoldaşınıza deyin, Mamet,
Mən 8-də çıxıram. Mən telefonu götürsəm qəzaya düşə bilərəm. Sən mənə zəng eləmə. 9-a 15 dəqiqə qalmış. 9-da mən işdə olacağam. 10-da mən sənə zəng eləyəcəm. Sən mənə zəng eləmə və narahat olma. Yolu budur. Çünki bəziləri fikirləşirlər, "Ay, yoldaşım zəng eləyir. Necə yəni götürməyim?" Telefon götür qəzaya düşür. Bəli. Çox qəşəng dediniz. Bunu bəzən də olur ki, yəni adam bilir ki, zəng eləyən adam deyək ki, həyat yoldaşı deyil və kimsədir və bilir ki, yoldadır və deyir ki, yoldayam və yenə də söhbətə davam eləmək istəyir. Yox, hardasan, nə vaxt çatarsan, nə və bu da artıq istər-istəməz gətirir. Yəni o artıq yenə də kənar artıq təsirdir. Ceyhun, axırıncı bir dənə də sözü deyim, deyəsən sonra reklam olacaq. Deməli belədir. Şeydir, mədəni adamlar bir adama zəng eləyəndə 2 dəfə, 3 dəfə zır telefon zırıldayandan sonra götürmürsə telefonu, deməli telefon axı nömrə yazılır da onsuz mobilində də. Deməli şeydir, telefonu kəsir. Ondan sonra gözləyir ki, bu buna zəng eləsin. Amma bəzi adamlar var ki, zəng eləyir. Deməli bir dəfə, 2 dəfə zır, sən mənim telefonumu götürmürsən. Bu mədəniyyətsizliyin bir variantı deyilmi? Bəli, bu da var. Və dinləyicilərdən gələn deməli ismarıcılar da var. Zolağı deyir, ani şəkildə dəyişirlər dönmə işığını yandırmadan. Bax bu da ən böyük yollarda, yəni səhvlərdən biridir, hansı ki qəzalara səbəb olur. Bu da ən məşhurudur əslində deyilənlər sırasında doğrudan da. O dediyi də dürtməsən yol verməzlər. Bəli, elə həmin şeydir, həmin məsələdir. Sindromdur. Deməli Ceyhun, bir dənə də sindrom var. Deməli yol verin, görmürsüz mən gəlirəm sindromu, görmürsüz mən gəlirəm sindromu. Bəzi adamlar şirə dönürlər. Bəzi adamlar bir balacada maşın bahadısa, bir balacada nömrəsi gözə gəlimlidirsə, onlar ürəkdən inanırlar ki, hamı onlara yol verməlidir. Ceyhun, ürəkdən inanırlar ki, yol verməlidirlər. Deməli, Nərman metrosunun yanındayam, orada deməli bir dənə sürücü şeydir, parkinga baxandan nəsə mübahisə edirdi. Deməli, nəsə mübahisə elədi, argumenti nə olsa yaxşıdır. Bir nömrəyə bax da. Allah, gülməyi də tutdum mən qıraqdan ki, bir nömrəyə bax da. Yəni, gör kimdən danışırsan. Bu bir. İkincisi, deməli, 10 il əvvəl olub, amma mənim yadımda qalıb. Bir nəfər, mən baş yoldayam, 2-ci dərəcəli yoldan çıxdı, biraz bahalı maşın idi. Mən ona siqnal verdim, gəldi, ötdü məni, yolumu kəsdi. Yəni, düşdü aşağı, deyirəm, eşidirəm ağsaqqal. Qayətdə ki, şeydir, neynirsən, niyə siqnal verirsən? Deyirəm, görmürsün, mən baş yoldayam. Qayətdə ki, bəs sən görmürsən, mən gəlirəm. Deməli, elə bir söz dedi ki, o vaxt mən üçün, ondan sonra eşitmişəm o sözləri. Maraqlı ki, kim idi həmin adam? Nə bilim, valla, nə bilim, heç maraqlanmadınız da ki. Maraqlanmadım kimlər. Mən prosta gülməyi də tutdu və özümü də itirdim ki, bu nə cavabdır. Yəni, qanunlar, qaydalar, doğrudan da bəzi adamlar şirə dönürlər. Özdə ki, maşının sükanına oturan kimi şirə dönürlər. Əl-qol atırlar, nəsə, məsəl üçün, ağır ifadələr də işlədə bilər. Qaydasan ki, bir dənə şu maşından söhbət eləyək, düşən kimi dəyişir. Düşən kimi dəyişir, quzu balasına dönür. Çox qəribədir, o maşının oturacağında nəsə belə seyir var. Elə bayaq dediyiniz məsələ ilə bağlı da elə, danışdığımız məsələ ilə bağlı dinləyici yazır ki, bəzi sürücülər yola çıxanda elə bilirlər ki, elə bu yol onun üçün çəkilib. Hamı da deyir, durub ona yol vermək üçün gözləməlidir. Yol hamı üçündür, amma bunu başa düşən gündən günə azalır. Gör necə bizim fikirlərlə, necə dinləyicilərin fikirləri. Eyni, bax siz dediniz, Aqil müəllim, dərhal dinləyici doğrudan da yazdı, göndərdi bu fikri. Başqa hansı səhvlər var ki, biz ona əslində belə deyək, adi yanaşırıq, amma əslində ən böyük belə deyək səhvlərdəndir. Deməli belə sindromları hələ ki qoyaq qırağa, ümumiyyətlə ən böyük sürücü səhvlərini sənə deyim, dönmüş işıqların yandırmamaq. Adi elementar bir şeydir. Bəs tələbi ilə bir gün gedirik. Deyir, Aqil müəllim, siz mənə deyirsiniz ki, zolaq dəyişəndə dönmüş işıqları yandır, sağa dönəndə dönmüş işıqları yandır, geriyə dönəndə, maşını dayananda hərəkətə bax. Bəs bizim qabağımızdakılar bunu niyə eləmirlər? Qalıram və o deməkdir ki, mən o cavabını bilmirəm. Deyirəm, valla, sən necədir? Yəni, öyrədənləri olmayıb, ya bunlar tənbəldilər, ya biz o dönmüşlər var, adamın əlinin altındadır, barmağın altındadır. Sükanda əli düz tutanda, ümumiyyətlə bir dənə də məsləhət verim Ceyhun, sükanda ən düzgün əli tutmaq 3-15 dəqiqə qalmışdı. 3-15 dəqiqə qalmış olanda, deməli dönmə işıqları düz barmaqların altında olur. Biz əlivi sükandan ayırmayaraq onu keçirtmək olur. Əgər yuxarıda tutursansa, aşağıda tutursansa, ümumiyyətlə variantlar var da, papağan gül balası variantı var, əli ilə ərişdə olmalı. Bunlar hamısı səhv variantlardır. 3-15 dəqiqə dönmüşləri yandırmamaq, zolaq dəyişəndə güzgüyə baxmamaq. Qardaş, bunların bəziləri
güzgüyə baxırlar, bilirsiz hava, üzlərini qırxanda, Bəli, evdə üzlərini qırxanda güzgüyə baxırlar. Amma maşında elə bir and içirlər ki, bunlar güzgüyə baxmayacaqlar. Və belə səhvləri var. O deyir dörd göz olmaq məsələsi yollarda 8 gözün olmalı. 8 hətta deyərdik. 8 gözün olmalıdır. Bəli, doğrudan da maraqlı bir mövzu. Dostlar, siz də fikirlərinizi bizə yaza bilərsiniz, bildirə bilərsiniz. Sizcə yollarda əsas səhvlər nələrdir? Hansı ki, bu deməli böyük problemlərə, hətta böyük qəzalara səbəb olur. Deməli yazır bir dinləyicimiz ki, salamlar, aleyküm salam. Burada çoxdur. Misal üçün sürət həddinin aşması olsun, diqqətsizlik, telefonla oynamaq, daha sonra egoistlik, yuxu rejimi, yorğunluq, bax bunlar deyir əsas deyir problemlərdir. Ceyhun, onun dediklərinin hamısı düzgündür. Bir dediyində dayanmaq istəyərdim. Egoistlik. Qoymaram sindromu var. Qoymaram sindromu nədir? Ceyhun, görməmsən? Stopda dayanmısan. Uzaqda saatda 40-la, yavaşca maşın gəlir, yavaş gəlir, uzaqdadır. Sən burnunu çıxartmaq istəyən ki, qazı qoymaram səni. Bax, bu qoymaram sindromudur. İnsanlar bilmirəm nəyi sübut eləmək istəyirlər. Yəni, bəzi insanlar başqa sahələrdə işdə uğur qazana bilməyəndə, ailə həyatında məsəl üçün uğur qazana bilməyəndə elə bir ki, maşından heyfini almaq istəyirlər. Başqa sürücülərdən heyfini almaq istəyirlər. Başqalarını aşağılamaqla, yəni qoymadın, bax, hətta siqnal da verir ki, hara girirdin? Deməli, səni aşağılamaqla özü qalxmaq istəyir. Bax, belə bir sindrom var da, başqasını aşağı salmaqla özünü qaldırmaq. Belə şeylər də var, amma hamısı psixologiya ilə əlaqədardır. İnsan psixologiyası. Bu da həm də gəlir lovğalığa çıxır da. Dinləyici yazır ki, lovğalıq da burada var. Bəziləri deyil. Əslində bununla bağlı ilə Aqil müəllim bayaq da danışdı. Bəli. Elə o lovğalanmaq, mənəm. O sindromlar bir-birinə oxşayırlar. Biraz əslində o xarakterlərdir. O hər xarakter sürücünün də bir özünə məxsus bir xüsusiyyəti, xasiyyəti var. Amma tam razıyam. Doğrudan bayaq qəşəng bir məsələyə toxundunuz ki, var belə adamlar ki, sükan arxasında tam başqadılar. Bəli. Və oradan ki durdular artıq, gəldilər söhbətə, onda tamamilə başqa adam olurlar yəni. Bəli. Doğrudan da bu nədir bunun içində? Bu psixoloqla bir psixoloq olsaydı bir dinləyici arasında o da deyərdi ki, bu nə ilə əlaqədardır? Bunun əsas səbəbi nədir? Ki niyə sükan arxasında bu adam belə olur? Amma oradan duranda isə tam başqa bir adama çevrilir. Əslində Ceyhun, o iç yüzü insanın sükan arxasında açılır. Əsl iç yüzü insanın sükan arxasında açılır və əsl deməli üzləri odur. Bəli, bir dinləyicimiz Xətai bəy yazır ki, deyir bu xarakter məsələsi deyil Ceyhun bəy məncə. Deyir ki, bu adam ömründə bir dəfə də olsun kitab oxumayıb. Ondandır, yəni intellektual deyil. Səviyyəsi aşağıdır, ondan razıyam. Təkcə kitabla əlaqədar deyil, ümumiyyətlə dünya görüşü azdır. Deməli bizim zəngimiz var. Deməli səsli ismarıc göndərib dinləyicimiz. Gəlin qulaq asaq görək əsas hansı məsələyə toxunacaq dinləyək. Hər vaxtınız xeyir. Aqil müəllimi də salamlayıram. Yəni gözəl mövzulara toxunmusunuz. Ən böyük problemlərdəndir bu yolda egoistlik, maşına görə özün yuxarı ilə aparanlar, nömrəyə görə özün yuxarı. Mən şəxsən nə maşına, nə nömrəyə heç bir hörmət eləmirəm. Mən yolda bir dənə yol verirəm təcili yardıma, qayilərə, yanğın söndürən olarsa yanğın söndürənə, yəni belə ay nə bilim mənim nömrəm falan idarənindir, ay nə bilim mən bahalı maşın sürürəm, mənim nömrəm falan manatdır. Mənə keçmir o şeylər, çünki yolda hamısının hüququ eynidir, hamısı eyni məsuliyyət daşıyır. Yəni burada maşının bahalıdır, mən keçim, sən cəhənnəmə ki qal qırmızıda, nə bilim tıxacda, belə söhbət yoxdur. Əgər mən baş yoldayamsa, sən kimsən mənim yoluma çıxıb və ixtiyarsız, icazəsiz mənim yoluma çıxıb mənə qəza şəraiti yaradirsən. Təşəkkür edirəm. Təşəkkür, biz sizə təşəkkür edirik. Çox maraqlı fikirlər idi. Deməli, axıra yaxındır da indi verilişimiz biraz qalıb amma yenə qalıb hələ ki vaxtımız var. Bir 7 dəqiqə, 8 dəqiqəmiz var. Deməli, bir dənə də sindrom var, Deməli, elə bil ki, bu da egoistliyin bir variantıdır. Elə bil ki, başqalarından hayf alırlar da. Əcəb eləyirəm 5 də artıq qalın yana və maşını sürür. Deməli, xüsusi aqressiv maşın sürür. Görmüsən yəqin. Solaq dəyişir, səni sıxır, onu sıxır, bunu sıxır. Bu o biri sindromlara biraz oxşayır, amma bir balaca fərqi də ondadır ki, bu adam
deməli avtoxuligana bərabər şeydir də. Düzdür, avtoxuliganlığın şərtləri biraz başqa cürdür. Yəni nə etmək istədiyini bilməyən. Nə istədiyini tipdə, bilməyən. hardasa biraz ona da. Bəli, yolda yəni elə sürücülər qarışıq, bəli, sindromdur əslində bu biraz. Qarışıq sindromdur. Çünki bu adam doğrudan da elə adamlar qabağımızda gedir. Ora qaçır, bura qaçır, şahmat oynayır, nə edir? Amma bir dənə şey deyim. Deməli, bunu avtoxuliqanlıq kimi yol polisi deməli sənədləşdirə bilmir. Niyə? Avtoxuliqanlığın öz deməli şərtləri var da, təkəri yerdə fırlatmaq, özün bilirsən, iki təkər qaldırmaq. Amma bir dənə deməli belə sürənlərə qarşı yol hərəkəti qaydalarında bir dənə bənd çatışmır. Bir dənə təhlükəli sürmə tərzinə görə cəza olmalıdır. Bax bu sağ-sol eləyənlərə, yalnız manevr qaydalarının sağ-sol eləyənlərə manevr qaydalarının pozulmasını yaza bilir yol polisi. Niyə? 40 manat. Yazmazsa, avtoxuliqanlıq yazsa, məhkəmə zat nə? O sürücü elə bir qazanır. Ona görə məsəl üçün Ruslarda var, bizdə yoxdur. Avropa ölkələrinin çoxunda var. Təhlükəli sürmə tərzinə görə yaxşı cərimə olmalıdır. Deməli 200 manatdan zatdan belə olmalıdır. Bir 3 bal olmalıdır. Bax bu bənd çatışmır. O bənddən də deməli nətər deyim, etinasız sürücülər, ehtiyatsız sürücülər istifadə edirlər. Axı qaydalarda bəzən oxuyurlar özlərinə xeyir olan şeyləri. Ona görə bu bənd çatışmır qaydalarda. Deməli, insanların təhlükəli vəziyyət yaratmasına görə də, bəli, təhlükəli sürmə tərzinə görə də cərimə olmalıdır deyir Aqil müəllim. Düzdür, bu nəzərdə tutulmasa belə, yəni yoxdur, amma bu da olsa deyir ki, hardasa insanlar biraz ondan da çəkinirlər, biraz yığışdırarlar özlərini. Yoxsa deyir ki, mən sağ-sol eləyəcəm, uzağı mənə manevr qaydalarının pozulması 40 manat yazacaqlar. Amma nə qədər təhlükəlidir sağdan sola keçmək, soldan sağa keçmək, nə bilim, sürəti artırmaq, azaltmaq, eləmi? İndi dinləyicilər arasında belə bir nəsə yaranıb, deyir, bayaq səsli mesaj göndərmişdi dinləyicimiz. Bir dinləyicimiz isə yazır ki, əslində bəzən olur ki, bahalı maşına yol vermirlər, onda biz nə edəyək? Yəni, belə bir artıq maşınlar arasında sürücülər arasında bir bahalı maşına yol vermirlər. Bahalı maşına yol vermirlər. Prinsipiallıq məsələsidir. Deməli, mən nə deyəm? Burada da bir egoizm var əslində, bilmirəm. Yəni, yol vermək söhbəti necədir? Əslində bilirsiniz necədir? Heç kim yol vermək yox ha. Yola verməməlidir. Yol hərəkəti qaydaları var. Baş yol, ikinci dərəcəli yol. İstəyir orada baş yolda, ikinci dərəcəli yolda istəyir bahalı maşın olsun, ucuz maşın olsun. Ona yol vermək lazım deyil əslində. Hamı qayda ilə getməlidir. Heç kimi güzəşt etməməlidir. Bəzi hallarda güzəşt eləmək olar. Görürsən ki, sürücü çətin vəziyyətdədir. Amma ümumiyyətlə görəndə yola vermək söhbəti lazım deyil. Hərə öz hüququnu tələb eləməlidir. Yəni sən sürücüsən də istənilən halda. Bəli də, sən qaydalarla sürməlisən. Bu qaydalar niyə yazılıb? Bəli, hansı marka olur olsun, sən yəni harda işləyirsən, o da önəmli deyil. Sən əsas məsələdir. Səndən nə soruşurlar? Sürücülük vəsiqəsinin zəhmət olmasa təqdim edin. Başqa nəsə soruşurlar sizdən? Yoxdur. Deməli sən sürücüsən də. Yəni ona görə də istənilən halda, yəni avtomobilə baxmadan, əgər biz bir-birimizə elə yola verəcəkdiksə, yəni yol mənim olmayanda da mənə yol verəcəkdinsə, onda bu yol hərəkəti qaydaları kimin üçün yazılır? Bəli. Tamamilə doğrudur. Bilirsiniz nə yadıma düşdü? Bu yaxınlarda görüntüləri mən gördüm. Ölkələrdən birində yəni sürücülük vəsiqəsi verilir və insan gəlirlər, güya ki imtahan verirlər və orada sadəcə əl hərəkətlərindən göstərir ki, tutaq ki, necə eləyəcəksən bu etapda necə keçəcək. Bilməm, görmüşsünüz yoxsa yox. Çox yəni gülməli bir vəziyyət idi. Amma şükürlər olsun ki, bizdə qaydalar var, qanunlar var, müəyyən təlimlər var ki, hansı ki bunları bilmək lazımdır. Eyni zamanda qəza əleyhinə kurslara da mütləq baş çəkmək lazımdır. Həmin kursların məşqçisi isə Aqil Rəhimovdur, peşəkar bir insandır. Ondan çox şey öyrənə bilərsiniz. Təcrübə məsələsi. Bəli, bax təcrübəyə biz toxunduq Aqil müəllim. Təcrübəsizlik məsələsi. Bəzi sürücülər var ki, təcrübəsizdirlər deyə səhvlər eləyirlər, yollarda hansısa bir problemə yol açırlar. Deməli, Ceyhun bayaq o barədə danışdıq. Deməli, o demək qəzalara kimlər düşürlər? Təcrübəsizlər və 10 ildən çox təcrübə, 10 il, 8 il təcrübəsi olanlar.
Təcrübəsizlər ona görə düşürlər ki, təcrübələri yoxdur, praktikaları yoxdur. Bax, o bayaq güzəşt söhbəti var daha. Təzə sürənlərə güzəşt, bir dənə o mən yaddan çıxmışdım. Təzə sürənlərə güzəşt eləmək lazımdır. Nə mənada? İndi biz necə biləyik bu təzə sürür, bu təzədir, axı yolda. Yox, necə o bilək? dəqiqə bilirik. Yox, müəyyən olur ki, vəziyyətlər olur, bəli, amma deməli qadın sürəndə qabaqda bilmirsən ki, qadın. O da qıssa olunur ki, tələbəmə deyirəm qabaqda deyəsən qadın sürür. Nə? Mədəni, sakit. Qadınlar azdır da, yenə də nisbətdə yəni götürsək, yəni Yox, çoxalıblar. Çoxalıb. İnan ki bizim kurslarda hər dəfə 10 tələbədən 8-i qadınlardır. Bilmirəm, mən heç yerdə yazmamışam ki, bizim kurslar qadın kurslarıdır. Heç yerdə kişilər də gələ bilər. Amma onundan 8-i qadınlar. O qədər həvəsləri var. Biz necədir? Yoldaşlar, həyat yoldaşları da müasirləşiblər. Bir 10 il, 20 il bundan əvvəl Ceyhun. Həyat yoldaşları fikirləşirdi, nə deyərlər, qonşu nə deyər, nə. İndi isə başa düşür ki, ən əsası rahatlıqdır. Ən əsası, hər halda avtobusdan rahatdır da. Aygül müəllim, sözünüzə bir əlavə edim ki, vaxt var idi, hətta öndə əyləşmirdi xanımlar, ancaq yəni arxa oturacaqda əyləşirdi ki, o ayıbdır, yəni. Ay Ceyhun, vaxt var idi. Xanımın əyləşmək. Yəni belə bir vaxtlar olubdu. Vaxt var idi, 20 il bundan əvvəl deyirdilər ki, qadın nədir, kuxnadan çıxdı, deməli, mətbəxdən çıxdı nədir? Otursun mətbəxdə yeməyini pişirsin. Var idi. İndi tamam başqa dünyadır. Daha bir səsli mesajımız var, dinləyək. Düz olmayan şeylərdən biri də mənə görə bu sağ tərəfin üstünlüyü məsələsinin, sağdakının üstünlüyü məsələsinin çoxları tərəfindən düzgün anlaşılmamasıdır. Xüsusilə də ki, daralan yollarda bu özünü göstərir. Eyni istiqamətə gedən sürücülərin hamısı sağ tərəfə yığılır, o birisindən yol istəyə. Bir də görürsən ki, 2 zolaqlı yol dönüb olub 6 zolaqdan ibarət. Elə xanım dinləyici, sürücü idi. Lap dəqiq başa düşmədən biraz telefonu gec götürdüm. Amma bir dənə söz deyim ki, yol daralanda, məsələn bu Bağırov körpüsü var, onun yanındakı yol var, ətrafında dönür. Bəli. Orada 2 zolaq bir zolağa dönür. Orada yol sağdakınındır. Demək, yol daralanda sağdakına yol vermək lazım. Burada problemi yoxdur. Bəli. Təşəkkür edirik. Sonda əlavəniz varsa, bəli, əlavəniz varsa deyin, bəli. Dinləyicilərimizə diqqətlə qulaq assınlar. Kimisə özü öyrənəcək, kimisə artıq sürür, kimisə övladını öyrədəcək. Deməli, yollarda millətimiz üçün ölüm kabusuna dönmüş bu sindromlar, hansı ki mən dedim də, hər il minlərlə günahlı və günahsız insanların həyatından məhrum edir. Bu sindromlar belə güya biraz zarafatla zaten danışırıq, amma bu sindromlar, hansı ki bu səhvlər, minlərlə adam, yüzlərlə adamın həyatdan məhrum edir. Gəlin fikirləşək, qırıla-qırıla hara gedirik? Hara gedirik? Bəs deyilmi? Və bundan sonra da maşını kör-körana, qaydalardan iraq, dırnaq içində, milli adət-ənənə ilə sürməyə dəyərmi? Dırnaq içində. Yəni ki, bizim sürücülərə xasdır da. Məsələn, Avropada bu yoxdur. Bax, fikirlərim budur. Gəlin dəyişək. Gəlin normal sürək. Gəlin ailəmizə sağ-salamat çataq. Gəlin nəvəmizin, nəticəmizin toyunu görək sağ-salamat. Nə deyim? Bu qədər. Bundan artıq nə deyəcəksiniz, Aqil müəllim? Bir dinləyici də yazır ki, təzə sürən vallah deyir, səliqəli sürür. Bayaq dediyi o təcrübəsizlik məsələsi, təzə yeni başlamaq. Deyir, nəsə deyir, təhlükə hiss eləyəndə maksimum deyir, təhlükəsizliyini təmin etməyə çalışır həmin o təzə sürən. O həvəskarlar deyir, keçərəm də deyən belə bir fraza. Aqil müəllim, təşəkkür edirik sizə. Mən də sizə təşəkkür edirəm. Çox maraqlı efir oldu. Dinləyicilərimizə də təşəkkürlər. Bəli, əsas odur ki, ən azı o səhvləri də başa düşək. Bilək ki, səhv elədik, bir dəfə ola bilər də deyək ki, amma mən başa düşüm ki, mən təkrar eləməyək. Yəni ən azından mən bilim ki, mən bu səhv elədim, bir də yəni and içim ki, mən bu səhvi eləməyəcəm. Çox sağ olun. Siz də sağ olun.